Azərbaycan muğam sənətindən söhbət düşəndə böyük iftixar hissi ilə biz həmişə Cabbar Qaryağdıoğlunun, Seyid Şuşinskinin, Xan Şuşinskinin, Zülfü Adgözəl adlarını çəkirik. Bu ustad sənətkarlar öz sələfləri üçün sözün həqiqi mənasında böyük bir məktəb yaradıb qoymuşlar. Bu məktəbdən bəhrələnən bizim gənc istedadlı müğənnilərimiz, xanəndələrimiz xalq arasında həmişə böyük hürmət kazanıb, seviliblər. Dahi bəstəkarımız Üzeyir bəy həmişə milli yüksək sənətin yaranmasını gənc istedadlarda görürdü. O deyirdi, gözəl və gənc istedadlar olmadan milli musiqimizin inkişafı da ola bilməz.
ki semir vətəni Ailəmizdə heç kəs incəsənətlə məşğul olmayıbdı. Lakin bu fitri istedad hər bir Qarabağlının öz içindən gəlir. Yadımdadır ilk dəfə 3-cü sinifdə oxuyanda məktəbdə Dəlikür mahnısını oxumuşam. Bu səs mənə deyərdim ki, anamdan keçib. Anamın çox gözəl həm də yanıqlı səsi vardı. Məktəbi bitirib Bakı Energetika Texnikumuna daxil olmuşam. Amma musiqi ilə bağlılığım məni 1992-ci ildə Asiya Seynallı adına texnikumuna gətirdi, çıxartdı. Mən texnikumda Nərman Əliyevin tələbəsi olmuşam. 1995-ci ildə Musiqi Akademiyasına daxil olmuşam. Həmin ildən Opera və Balet Teatrının solistiyəm. Operaya gəldikdə ilk rolum mənim Leyli Məcnunda Leyli obrazı olubdu, rol olubdu. Sonra isə Aşıq Qərbdə Şahsənin rolunu oynamışam. Hal-hazırda Ərəb Zəngi rolu üzərində işləyirəm. Həmişə Rubabə Muradova səsinə pərəstiş etmişəm. Allah ona rəhmət eləsin. İstərdim ki, onun kimi bir sənətkar olum. Müəllimin ki, getirdiyi, bitirdiyi o tələbələr ki, ucalır, böyük zirvələrə qalxır və onların adı fəxrindən çəkilir, bu müəllim üçün böyük uğurdur, müəllim üçün böyük sevincdir. Zəkər Teymurova isə onu buradan dəvət elədir, opera və balet teatrına, orada Leyli rolunda oynuyor, uğur qazanır. Əlbəttə, opera və Balet teatrının səhnəsində görkəmli sənətkar olur. Başlamış Zeynəb xanları var, Rubabə Muradova var.
Ve sonra gençlerimiz gelir. Qandaq Quliyeva, Səkinə İsmailova. Hal-hazırda Gülyaz Məmmədova. Və bir neçə gənclər fəaliyyət göstərirlər. Amma bu gənclərin içində mən gələ həqiqət edeyim. Nəzakət Teymurova, uğur qazan. Mən bir neçə dəfə onun leylisinə baxmışam. Çox həyəcanlı. Çox həyəcanlı. İstər onun səhnədə, yəni o aktorluq tərəfindən, istərsə ifa tərəfindən çox gözəl ötəsindən gəlir. Səs də ki, yəni operaya diapazonu çox böyük olmalıdır. Lazım olan bütün müsbət cəhətlər hamısı hər iki cavanın səsində vardır. Təqdirə layiqdir. Mən sevinirəm bunları. Öldüm
Vaxt var idi ki, mənim sənətə gəlişimdə atam istəmirdi. Yəni, mən müğənni oğlum. Ancaq indi hər dəfə mənə qulaq asanda onun, yəni göz yaşlarım dayandırmaq olur. Deməli, bir gün bacımla belə bir fikirə gəldik ki, bir dənə konsert proqramı qoyaraq, qonşular da hamısı çəpərdən də belə baxırlar ki, indi biz başlayacaq konsertə. Bacım durdu, elan elədi. Elan elədi ki, bəs oxuyur Respublikanın xalq artisti Zeynəb Xanlarova. Sonra başladı Zeynəb Xanlarovanın mahnıları, başladı konsertdə oxumağa. Bütün deməli, hər də mahnı da qutarandan sonra qonşular da əl çalırlar. Elə bir ki, tamaşaçılar kimi də bax belə. Arada da yorulanda məni salırdı ortaya ki, başda oynasa. Mən də bilirəm ki, həm bilirik ki, atam saat neçədən gəlir də işdən. Maşınla necə gəlib, inanırsınız, necə gəlib bu darvazanın çölündə diyandırım maşını. Biz bir xəbər tutmamışıq ki, maşın gəlir. Görüb ki, maşınla gələndə, görüb ki, camahat baxır bizim həyətə boylanıb. Onun da ürəyini, ürəyini deyir ki, ay görən camahat niyə baxır də? Darvazanı açıb verir də, biz burada çalma, vur çatlasın da. Burada vur çatlasın da, çalıb oxuyuruq, öz aləmimizdəyik. İnanırsınız, götürdü da. Hissdi, nə cür hisslənir, bəh, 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 dəvər başıma. Elə bircə oxuyanım kəm idi. Belə bizə qayıtdı, belə dedi. Biz də da elə bunu ilə bu içəri girmişdə hərəmiz bir tərəfə ilim-ilim itdik. Bir də nə oldu ki, gəldi anamın yanına ki, sən görmürsən, camahat, sən heç utanmırsan, bu boyda qonşular zadlar hamısı baxır bizim həyətə. Bir çıxmırsan ki, görün bu həyətdəki olan nə. O da dedi, əşi, sən ilə danışırsan, bu uşağın, hər bir uşağın bir şeyə marağı olur. İndi bunlar da oxumağa marağı var. Oxuyur da uşaq da, nə olar ki? İndi oxuyan olmadı ki, nəsə belə atamın də elə bir ki, könlün aldı ki, bu hirslənməsin də. Anam mənim başımın tacıdır. Yəni, o bir gün, iki gündə əgər o mənim atamı məcbur eləməsəydi ki, mən oxuyan o, yəni bu sənətə gəlməyimdə əgər məcbur eləməsəydi, bəlkə də mən oxumurdum. Profesional səhnəyə gəlişimdə mənim müəllimlərimə böyük minnətdaram. Xalq artisti Ağaxan Abdullayeva, yəni Muğam müəllimə minnətdaram. Əməkdar artistləri Zamiq Əliyev, Ədalət Vəzirov. Mən onlara çox-çox minnətdaram. Mən Simari İmanovla bir 4 il, 5 il bundan qabaq Asif Seynalı adına musiqi texnikumunda səsinə qulaq astım. Gördüm bu qızın İstedadı da var, gözəl sesi də var. Deməli, başladım mən bu qızla məşğul olmağa, dərs keçməyə, muğam dərsləri. Birinci, ikinci kursda oxuyanda demək olardı ki, mən bir 4 muğam öyrətmişdim bu qıza. Çox başarılı, özü öz üzərində zəhmət çəkən, işləyən bir qızdır. Mən Fransada Dünya Mədəniyyət Mərkəzi məni dəvət etmişdi. Fransada konsertim vardı. Orada onlar mənim üçün tələbə müəllim konserti təşkil elədilər və məndən xahiş etdilər ki, bir tələbələrindən birini kim istəyirsən götür gəl. Mən yenə özümlə simarəni apardım. O vaxtlarda simarə tələbə idi. İkinci kursda oxuyurdu. Simarəni apardım. Orada da yaxşı çıxış elədi. Özünü yaxşı göstərdi. Bu qız çox istedadlı qızdır. Məsələn, nə göstərirsəm muğam, ya məsələn, ritmi muğam, ya məsələn, xal mahnıları, hansı bir nəfəs əliyirsən, ya bir kiçik bir xırdalıq əliyirsən, onu tez öyrənir, öz üzərində çalışır. Mən bir ilk onun müəllimi kimi, onun ilk əlindən tutub
Hələ bir ki, o ata öz uşağının əlindən tutar. Məsələn, o necə deyərlər, loru dildə deyək, dar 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 deyər, gezdirər, gezmək öyrədər. Mən Simarə İmanovun o cür əlindən tutmuşam bir ata kimi, bir müəllim kimi, bir axsaqqal kimi. Həmişə ona mən yol göstərmişəm. Yenə də ona mən yol göstərməyə hazıram. Nə vaxt, nə çətinlik olsa sənətdə, muğamda mən ona yenə öz, necə deyərlər, bir müəllim kimi, bir ata kimi qulluğunda hazıram. Yaşıl halı serdi bahar, gel dedim gelmedi yar, gelmedi yar. Bahçamıza geldi bahar, yaşıl halı serdi bahar, gel dedim gelmedi yar, gelmedi yar. Beni ya da sal sana yar, yüreğimi al sana yar. Mehriban sevgilim, sürümü bilmedin, bilmedin ya. Ay ceylan sevgilim, mehriban sevgilim, sürümü bilmedin, bilmedin ya. Sürümü bilmedin, bilmedin ya. Çiçek güldükçe mən gül dedim gülmedin yar, gülmedin yar. Beni ya da sal sana yar, yüreğimi al sana yar. Beni ya da sal sana yar, yüreğimi al sana yar. Ay ceyran sevgilim, mehriban sevgilim, sirrimi bilmedin, bilmedin ya. Ay ceyran sevgilim, mehriban sevgilim, sirrimi bilmedin, bilmedin ya. Ay sirrimi bilmedin, bilmedin ya. İtirmişəm neçə gündür nigarımı, tezliklə sən yetir mənim ol nazlı yarımı. Yoxdur gülüm nə üzlə gedim seyri gülşənə. Yoxdur gülüm, nə üzlə gedim seyri gülşənə, bəxtim bu il xəzan eyləyib növbaharımı.
başım belalıdır, ölürəm kimsə bilməyir. Bir qara gözlüyü əldən alıb ixtiyarım. Ceylan sevgilim, mehriban sevgilim, sırrımı bilmedin, bilmedin ya. Ay Ceylan sevgilim, mehriban sevgilim, sırrımı bilmedin, bilmedin. Simara İmanova xalqımızın arasında böyük məhəbbət qazanıbdı. Simara İmanovanı bir-iki il bundan əvvəl biz Səmərqənddə keçən musiqi simpozumuna göndərdik. Azərbaycandan o düşdü. Simara birinci diploma layiq görüldü və birinci dərəcəli oxuyan kimi ona qiymətləndirdilər, qiymət verdilər müsiflər heyəti. Onu alqışladılar, ona diplom verdilər. Simara oradan gələndən sonra biraz da həvəsləndi. Xalqımız onu sevdi. Ondan mən çox razıyam. O, xalqımızın hal-hazırda sevilmisi bir sevimli müğənnisidir. Mən ondan çox razıyam. Bir gün qardaşım məni özü ilə Ağdam rayonundakı pionerlər evinə apardı. Mənə bir Qarabağ şikəstəsi oxutdular. Mən də utanırdım, balaca bir qız idim, 4-cü sinifdə oxuyurdum. Buna baxmayaraq, həmin deməli, gündən məni Qarabağ Bülbülləri ansamblına bir üzv seçdilər. Sonra 1985-ci ildə tanınmış musiqiçilərimizdən Maestro Niyazi, Şövkət xanım Ələkbərova, Sara Qədimova, Arif Babayev, İslam Rızayev və Ramiz Quliyevin iştirakı ilə rayonda bədii öz fəaliyyət müsabiqəsi keçirilirdi. Mən də bu yarışın qalibi oldum. Məni Bakıdakı Bülbül adına orta ixtisas musiqi məktəbinə, məktəbinin 9-cu sinifinə dəvət etdilər. Nədənsə getmədim. Hörmətli bəstəkarımız Vasif Adıgözəlov məni məzəmmətlədi. Sonra mən Asəf Zeynallı adına musiqi məktəbinə getməyi qərara aldım. Sənətlərimi musiqi məktəbinə verdim, qəbul oldum. Ölməz sənətkarımız Şövkət xanım Ələkbərovanın tələbəsi oldum. Şövkət xanım mənə dedi ki, Aygün qızım, bir muğam teatrı yaradıblar, yenicə yəni fəaliyyətə başlayıb. Sən istəyirsənsə bir ora get, bir sənə qulaq assınlar. Orada dedi ki, Ramiz Mirişli musiqi rəhbəri, İslam Rızayev, Arif Qaziyev. Mən də bir gün getdim, oradan da qulaq asdılar. İslam müəllim artıq məni çoxdan tanıyırdı. Elə həmin ildən, 88-ci ildən mən də Muğam Teatrına salis götürdülər. 1990-cı ildə Üzeyir Hacıbəyev adına Azərbaycan Dövlət Musiqi Akademiyasına öz sənətlərimi verdim. Burada da mən tanınmış müğənni, Respublikanın xalq artisti, professor Arif Babayevin sinifində 5 il dərs aldım. Yeah.
çok güzel sənətkardır. Gənc olduğuna baxmayaraq, 5 il mənim sinifimdə oxuyub. Mən o çəkdiyim zəhmət ona halal edirəm. Agim Bayramova, demək o öz sənət yoldaşlarına müqayisə edəndə tamam ayrı cürədir o. Sırp xalq mahnılarını, sırp samballı mahnılarını bu oxuyur. Yəni bu ucuz səviyyəsiz mahnılara getmir. Onları oxumur. Niyə oxumur? Ağıllı adamdır. Ona görə ki, hansı xalqın hansı malı var, hansı mahnıları var, hansı muğamları var, tarixdə qalan əsərlər var, bunları oxuyur. Onlar öz də tarixdə qalır və yaddaşda qalır. Xalq da onu sevir, sevəcək də tarixdə həmişə qalacaq.
Mənim dünyaya gəldiyim Şıxsərli kəndi Şamaxı rayonunun Şuşası adlandırılır. Kəndimizdə elə adam yoxdur ki, yəni onun səsi olmasın. Düzdür, istedad hər adama verilmir. Səs amma hamı da var bizim kətdə. Bizdə bir köylüş adında bulaq var. Həmin o bulağın suyu ilə, saf təmiz suyu ilə əlaqəndiləndirirlər. Mənim də yəni bu cür sənətə gəlməyim, yəni özümü xanəndə kimi hiss eləməyim, bu xanəndə sənətinə vurğunluğum da ki, Alim Qasımovun səsini eşitmişəm, yəni ona o qədər pərəstiş eləmişəm ki, onun səsinə qulağı asmışam. Demək olar ki, məni öz sehirli səsi ilə bu sənətə gətirib. Mən Asəf Zeynallı adına musiqi texnikumuna sənətlərimi verdim. Mərhum xanəndəmiz, gözəl ustad xanəndəmiz Həzbaba Hüseynovun tələbəsi oldum mən. Həmin illərdə mən Canəli Əkbərovdan da dərs almışam. Ümumiyyətlə, mən bütün ustad xanəndələrimizin hamısına nəzər yetirmişəm, yəni hamısından qidalanmışam. Bu sənət elə bir sənətdir ki, gərək hamıdan bəhrələnəsən. İndi hal-hazırda mən özüm Asəf Zeynallı adına musiqi texnikumunda dərs deyirəm, həmin müəllimlərimlə mən bir çiyin-çiyinə işləyirəm. Çalışacam ki, bundan sonra gələn nəsil üçün mən də təmiz klassik muğamı saxlayam.
kimi cilvələnə hər səhər Bəzək verə cəmalına sərbəsən Zabit hakkında mən söz deməyə çox şadam. Zabitin muğama münasibəti çox bəyənilir və mən də bəyənirəm. Ona görə biri var ki, tanınmayan bir oxuyan haqqında danışırsan sənəti haqqında. Bir də var, zabit mənə elə gəlir ki, öz sözün başlanğıcın çox gözəl deyib. Cavandır, hələ muğam yaş tələb eləyir, təcrübə tələb eləyir. Bu gənc yaşında beləncik muğamı ifa eləməyi o söz deyir ki, inşallah gələcəkdə xalqımız muğam sənəti onunla fəxr eləyə bilər.
Ukrayna.